Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülkər Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdıracağam. Birinci vitse-prezident Mehriban Əliyeva qadınlara səs vermə hüququnun 100 illiyi ilə bağlı keçirilmiş tədbirdə çıxış edib. Azərbaycan rəhbərliyi üçün prioritet vəzifə ictimai həyatın bütün sahələrində qadınların fəal iştirakının təmin edilməsidir. Bunu 1-ci vitse-prezident Mehriban Əliyevanın Azərbaycan qadınına seçki hüququnun verilməsinin 100 illiyinə həsr olunmuş qadınların 5-ci forumunun iştirakçılarına təbrik məktubunda deyib. Təbrik məktubunda qeyd edilir. Hörmətli xanımlar, əziz dostlar, Azərbaycanda qadınlara seçki hüququnun verilməsinin 100 illiyinə həsr edilmiş 5-ci qadınlar forumunun bütün iştirakçılarını və qonaqlarını ürəkdən salamlayıram. Forumumuz Azərbaycan üçün olduqca əlamətdar günlərdə keçirilir. Ölkəmiz böyük tarixi hadisənin bir əsrli yubileyini qeyd edir. 100 il öncə, 28 may 1918-ci ildə ölkəmizin qabaqcıl siyasi və ictimai xadimləri Azərbaycanın istiqlal bəyannaməsini qəbul edərək Azərbaycan Xalq Cümhuriyyətinin yaradılmasını elan etdilər. Gənc Respublikada dövlətçiliyin bütün atributları gerb, bayraq, himn, milli ordu və pul vahidi təsis edildi. Azərbaycan Xalq Cümhuriyyətinin dövlət quruculuğunda xalqımıza xas olan azadlıq sevgisi, ləyaqət, tolerantlıq, qadına hörmət kimi dəyərlər öz əksini tapdı. Müsəlman şərqində ilk dəfə çox millətli və çox partiyalı parlament olan demokratik respublika yarandı. Məhz o vaxt, 100 il əvvəl, Azərbaycan Xalq Cümhuriyyətində öz dövrünü qabaqlayan, olduqca mütərəqqi bir qərar qəbul edildi. Müsəlman şərqində ilk dəfə olaraq Amerika Birləşmiş Ştatları və bir çox Avropa ölkələrindən xeyli öncə müstəqil Azərbaycanda qadınlar kişilərlə bərabər seçmək və seçilmə hüquqları əldə etdilər. Sabiq nazir Ziya Məmmədovun dayanacaqlara quraşdırdığı monitorlar niyə işləmir? Paytaxtdakı dayanacaqlarda quraşdırılan informasiya terminallarının əksəriyyəti işləmir. İşləyənlərdə isə göstərilən məlumatlar düzgün deyil. Nəqliyyatın intellektual idarəetmə sisteminin bir parçası olan bu monitorlardan vətəndaşlar faydalana bilmir. Əksər monitorların üzərini toz basıb, müxtəlif reklam yazılarının yapışdırıldığı lövhəyə çevrilib. Bəzi dayanacaqdakı terminallar işləy vəziyyətdə olsalar da, informasiyalar düzgün deyil. Belə ki, həmin ərazidən keçən avtobusların heç də hamısının marşrut xətti və intervalı ilə bağlı məlumatlar sistemə əlavə edilməyib. Sistemdə olan marşrutların hərəkət intervalı isə düzgün göstərilmir. Məsələ ilə bağlı Bakı Nəqliyyat Agentliyindən bildirilib ki, bu və digər çatışmazlıqların aradan qaldırılması üçün Türkiyədən mütəxəssislər dəvət olunub. İstanbulda nəqliyyatın intellektual idarə etməsini həyata keçirən qurumun nümayəndələri nəqliyyatı intellektual idarə etmə mərkəzində olublar və mərkəzin fəaliyyəti ilə bağlı müzakirələr aparılıb. Nazirlərin bölgələrə və rayonlara səfər edəcəyi vaxt açıqlandı. Azərbaycanda Mərkəzi İcra Hakimiyyəti orqanları rəhbərlərinin 2018-ci ilin iyun ayında şəhər və rayonlarda vətəndaşları qəbul edəcəkləri tarixlər açıqlanıb. Siyahıda yeni təyin olunan nazirlərin adı da var. Onlar qrafik uyğun olaraq bölgələrdə vətəndaşlarla görüş keçirəcəklər. Sabiq nazirin ölkədən qaçan adamı Krima milyonlarda aparıb. Məhkəmə işi davam edir. Mənimsəmədə və vəzifə səlahiyyətlərindən sui-istifadədə təqsirləndirilən şəxsin məhkəməsi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində 1975-ci il təvəllüdlü Emil Quliyevin cinayət işi üzrə məhkəmə iclası hakim Fikrət Qəribovun sədrliyi ilə baş tutub. Məhkəmə prosesində şahid qismində Rauf Əhmədov ifadə verib. O bildirib ki, Emil Quliyevlə bir yerdə işləyib. Emil müəllim Bank Standart Qapalı Səhmdar Cəmiyyətindən 7 milyon 800 min manat kredit götürüb. Həmin pulu Harvest şirkəti vasitəsilə bizə verib. Borc müqaviləsi kimi də rəsmiləşdirilib. İnanmıram ki, Emil Quliyev pulları mənimsəyə. Rauf Əhmədov söyləyib ki, pulların bir hissəsi ona nəqd şəkildə verilib. Zavodun inkişafı üçün kredit götürdük. Həmin vaxt Səlim Kriman mənə təzyiq edirdi. Baş prokurorluğun məlumatına görə, Bank Standart Qapalı Səhmdar Cəmiyyətinin Kommersiya Bankının İdarə Heyətinin sədri vəzifəsində işləmiş Kriman Səlim Eldarovçın tapşırığı ilə məqsədli şəkildə yaradılmış Harvest MMC-nin təsisçi və direktoru Quliyev Emil Qəzənfəroğlu Krimanla qabaqcadan razılaşıb əlbir olmaqla onun göstərişi əsasında Azərkarton adlı şirkətin səhmlərinin 30%-nin alınması və tikinti işlərinin sonlandırılması təyinatı adı altında bir neçə müqavilə
ilə Harvest MMC-yə həmin dövrdə banka müxtəlif mənbələrdən, o cümlədən xarici və daxili investorlardan və depozitlərdən daxil olunmuş 10.749.000 manat məbləğində təminatsız kredit vəsaitlərindən 3.091.000 manatı onunla bölüb şəxsi ehtiyaclarına xərcləyib. Bundan başqa, Emil Quliyev Krimanla cinayət əlaqələrini davam etdirərək əvvəlcədən müqavilə öhdəliklərini yerinə yetirə bilməyəcəyi halda öz adına hər hansı bir girov qoymadan Güya Bağ evinin tikintisi təyinatı ilə 8.588.000 manat məbləğində bir neçə kredit müqaviləsinin rəsmiləşdirilməsinə nail olmuş və həmin məbləği Krimanla öz arasında bölmüşdür. Sərin sular alarkən ehtiyatlı olun. Daha ətraflı növbəti surətimizdə. Ölkə ərazisində havanın temperaturu artıq kifayət qədər isinib. Bu məqam ərzaq məhsullarının saxlanılmasına diqqətin daha da artması məsələsini gündəmə gətirir. ARB-nin günə doğru verilişində də ərzaq məhsullarının saxlanılması barədə maraqlı sujet yayımlanıb. Bugün bəzi qida məhsullarının 30-35 dərəcə temperaturda günəş şüalarının altında satılması, eləcə də bəzi yeyinti məhsullarının soyuducuda saxlanılmadan müştərilərə təqdim olunması müşahidə olunur. Təbii ki, yay aylarında tələbatın daha çox artdığı sərinləşdirici içkilərin və qidaların belə şəraitdə satılması narahatlıq yaradan problemlərdəndir. Plastik qablardakı sular açıq havada, xüsusilə isti şəraitdə qaldıqdan sonra standartlara cavab verib-vermədiyini bilmədən istifadə olunur. Əksər marketlərin və ya yay mövsümündə parklarda quraşdırılan su, meyvə şirəsi satan obyektlərin qarşısında müxtəlif qablarda məhsulların həmçinin ev şəraitində hazırlanmış ət, yumurta, süd məhsulları ilə qatqılı məhsulların satışını görmək mümkündür. Bu işlə məşğul olan şəxslər bildirir ki, günəş şüası altındakı sərinləşdirici içkilər və qidalar sonradan vətəndaşlara satılmamalıdır. Həkimlər bildirir ki, günəş şüası altında qalan plastik qablarda satılan suyun insan üçün zərərli olduğu hesab olunur. Amma buna baxmayaraq, bəzi satıcılar bu məsələnin ciddiyyətini dərk etmir. Bugünə olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.